Allah Rəsulu nə zaman xanım Fatimiyə xitab etsəydi, ona Ummu Əbiha deyərdi. Yəni, atasının anası. Bir çox ədəbiyyatlarda bu təbir işlənir, insan öz qızına atasının anası deyir. Bəli, o zaman ki, qız uşağı atasına kömək edərsə, atasının gözündə sevimli olarsa, atası bu təbiri işlədə bilər. Amma Allah Rəsulu öz qızına bu ləqəbi işlədirsə, burada bir hikmət var, burada bir sir var, burada bir həqiqət var. O da bundan ibarətdir ki, ərəb dilində məqsəd deməkdir, hədəf deməkdir. Ummu Əbiha, yəni sən mənim risalətimi məqsədə çatdıransan. Ona görə Allah Rəsulu həmişə öz qızına Ummu Əbiha deyərdi. Yəni, necə ki, Allah Rəsulu peyğəmbərliyə seçildi, yəni bu peyğəmbərlik missiyası məqsədə çatmalıdır. Hədəfə yetişməlidir. Bu məqsədə və hədəfə yetişdirən, çatdıran kimdir? Xanım Fatimə. Xanım Fatimə elə bir şəxsdir ki, nübüvvəti məqsədə çatdırıb. Ona görə Allah Rəsulu buyurur ki, Ummu Əbiha, sən atasının anasısan. Bu, bir insanın çatmalı olduğu və çata biləcəyi ən üstün xüsusiyyətdir.